Salam. Bu gecə Azərbaycanda icazəli hərəkət sisteminin ilk dövrü başa çatdı. Əgər biz bu dövrü iki yerə bölsək, aprelin 5-dən aprelin 20-si saat 00-a qədər, daha sonra isə aprelin 20-dən mayın 4-ü 00-a qədər uzadılmanı nəzərə alsaq, bunu iki dövrə bölə bilərik və ilk dövr artıq başa çatdı. Biz hal-hazırda elektron hökumətin inkişafı mərkəzindəyik və mərkəzin rəhbəri Fariz Zəfərov bizə ilk dövrlə bağlı məlumat verəcək. Fariz müəllim, xoş gördük sizi. Xoş gördük. Bayaq dediyim kimi, iki yerə bölsək, birinci icazəli hərəkət dövründə nə qədər icazə alınıb? Həm e-icazə Qovaz saytından, həm də SMS 8103 sistemindən. Bəli, doğru buyurursunuz, əsasən iki yerə bölmək olar. Birinci dövrdə həm vətəndaşlar, həm də özəl təşkilatlar və dövlət təşkilatları üçün iki əlavə sistem yaradılıbdır. Biri icazə.egov.azdır. Bu sırf dövlət təşkilatlarının və özəl təşkilatlarının öz əməkdaşlarına xüsusi karantin rejimində icazə almaq üçün yaradılan bir sistemdir. Bu sistemdə 49.162 təşkilat tərəfindən 740.000-dən çox hal-hazırda icazə, aktiv icazə alınmışdır. Təbii ki, bu icazə alınanların 185 mini öncədən ya vaxtı bitmişdi, ya dayandırılmışdı, ya da bizim tərəfimizdən ləğv olmuşdu bu format uyğun olmadığına görə, ya əmək müqaviləsi və yaxud da xidmət müqavilə olmadığına görə. Hal-hazırda isə aktiv 740 min icazəli şəxs var. Bununla yanaşı, digər vətəndaşlar üçün də 8103 SMS icazə xidməti formalaşdırılıb və bugünə qədər artıq 10 milyondan çox, yəni artıq vətəndaşa icazə verilibdir və təqribən ilk dövrləri nəzərə almasaq, çünki ilk dövrlərdə format uyğun olmayaraq kifayət qədər SMS göndərilmişdi və artıq bu günləri dünənki statistikaya baxanda 83% insana müsbət cavab verilir. Yəni, əgər rəqəm olaraq götürsək, gündəlik təqribən 900 min, 1 milyon arası əgər SMS göndərilirsə, bunun təqribən 83%-nə, yəni 830 minlə müsbət cavab verilir. 1, 2 və 3 rəqəmindən istifadə etməklə vətəndaşlar bu icazə sisteminə SMS göndərirlər və ona uyğun olaraq da cavab alırlar. Artıq son günün statistikası odur ki, cavablandırma bir orta rəqəm bir saniyədir. Yəni bir saniyə içərisində vətəndaşlar dərhal cavab ala bilirlər. İlkin dövrdə təbii ki, təkmilləşmə işləri getdi, vətəndaşların sorğuları cavablandırıldı, onların istəkləri nəzərə alındı və bu günləri demək olar ki, 2.7 milyon şəxs, unikal şəxs Azərbaycan vətəndaşı SMS sistemindən istifadə edibdir artıq. Və günlər olaraq, günün saatları olaraq da götürsək, əsasən saat 10-dan 1-ə qədər və saat 15-dən axşam 21:00-a qədər əsas SMS-lərin göndərilməsi və icazə ilə olduqları yeri tərk etmə statistikası var. Və biz mütəmadi olaraq 5 aprel tarixindən bu günə qədər vətəndaşların istəkləri, sorğuları və təklifləri əsasında hər iki sistemi təkmilləşdiririk. İcazə Qovaz yarandığı gündən bugünə kimi əmək müqavilələri bildiriş sisteminə inteqrasiya oldu. Artıq təşkilatlar fərdi identifikasiya nömrəsi əsasında şəxsi sistemə daxil etdikləri zaman, əgər bu şəxsin əmək müqaviləsi bildiriş sistemində müqaviləsi varsa, o zaman o şəxsi daxil edə bilirlər. Çünki ilk dövrlərdə biz gördük ki, su istifadə halları oldu. Bəzi insanlar əmək müqaviləsi olmayan və yaxud xidmət müqaviləsi olmayan şəxsləri sistemə daxil edib icazə almaq istədi. Aidiyyəti olmayan. Aidiyyəti olmayan şirkətlər çalışdılar bu sistemdən istifadə etsinlər və artıq belə bir imkan yaradıldı. Əmək müqaviləsi olmadan artıq şirkətlər, təşkilatlar işçini daxil edə bilirlər. Və buna görə də qeyd edərdim ki, icazə Qovazın üstün tərəflərindən biri də oldu ki, 5 aprel tarixindən bugünə təqribən 80 minə yaxın müqavilə imzalanıb, yeni müqavilə rəsmiləşdirilib. İcazə Qovazda eyni zamanda xidmət müqavilə bölməsi də yaradıldı ki, bəzi təşkilatlar əmək müqaviləsi ilə yox, xidmət müqavilə ilə əməkdaşı çalışdırırlar. Bu zaman isə bu rəsmi münasibətdə olduğu, yəni cəlb olunan əməkdaşın döyünü, vergi ödəyicisinin elektron nömrəsi daxil edilməklə sistemə tanıdıla bilər, icazə alına bilər. Bununla yanaşı bəzi bilirsiniz ki, 124 nömrəli Nazirlər Kabinetinin qərarında könüllü təşkilatları var. Onlara da imkan yaradıldı ki, öz könüllü deməli nümayəndələrini ora daxil etsinlər. Bununla yanaşı biz qısa dövrdə elektron deməli kənd təsərrüfat sistemini icazə Qovazı inteqrasiya etdik və 500 mindən çox fermer əgər İAqro sistemində qeydiyyata alınıbsa, o zaman ona icazə verilə biləcək. Bu imkan da yaradıldı. Bununla yanaşı
Dövlət Miqrasiya Xidmətinə, IAMAS sisteminə, şəxsiyyət vəsiqəsi baza sisteminə də inteqrasiyalar etməklə təşkilatların işi daha da asanlaşdırıldı. Əvvəllər əllə ad, soyad və s. yazılırdısa, indi sadəcə fin, 7 rəqəmli fin və yaxud da miqrasiya əcnəbilər üçün isə 5 və 6 rəqəmli fərdi identifikasiya nömrələrini istifadə etmək məlumatlar daxil edə bilər. Yəni bu 15 gün ərzində Azərbaycan üçün yenilik olan bu sistem həm də təkmilləşdirilir. Bəli, biz PDF formatda yaratdıq. Əgər təşkilatlar öz əməkdaşlarına icazə verdikləri təqdirdə onu yükləyib təqdim edə bilsinlər. Bununla yanaşı sistemdə statistika bölməsi artıq bugündən aktivdir. Yəni əsas səhifəyə daxil olan təşkilatlar nə qədər adamı icazə veriblər, onlar da nə qədər aktivdir, neçəsi dayandırılıbdır və yaxud neçəsi geri göndərilib. Bizim tərəfdə mütəmadi olaraq analitika aparılır və uyğun olmayan icazələr geri göndərilir ki, artıq təşkilatlar tərəfindən buna müəyyən dəqiqləşmələr yetsin. Və biz yeni qərar çıxdığı gündə artıq operativ olaraq biz reaksiya verdik. Bilirsiniz ki, təşkilatlar üçün bəzi təşkilatlar var, 2000-3000 əməkdaşı var. Onlara hər birinə icazəni ayın 4-nə qədər uzatmaq kifayət qədər böyük vaxt alacağına görə və biz avtomatik olaraq bütün aktiv olan icazələri 4 maya qədər aktivləşdirdik. Bu təşkilatların həm işini rahatlaşdırdı. Və bununla yanaşı xüsusi bir funksionallıq da qoyduq ki, bəzi təşkilatlar ayın 4-nə qədər icazə vermək istəmir əməkdaşına, daha qısa bir müddətdə verə bilir. Ona görə müddətə redaktə et imkanını da yaratdıq ki, həm də heyətə də redaktə edə bilər, silə bilər ki, bəli, bəli, əlavə edə bilər, çıxarda bilər, yeni əməkdaş daxil edə bilər və bu mütəmadi təhlil olunur sistem tərəfindən. Bununla yanaşı biz bizə sorğular daxil olur təşkilatlar tərəfindən ki, bəzi xüsusilə də neft şirkətləri ezam olunmuş xaricdən işçilər var ki, onların müqavilələri baş ofisindədir. Məsəl üçün BP-ni və s. götürsək, baş ofisindən bağlanan müqavilədir. Bu müqavilələrin əmək müqaviləsi bildiriş sistemində olmadığına görə və bu şəxslərin xidməti müqavilə olmadığına görə onlar üçün də xüsusi bir imkan yaratdıq. Sonra fərdi sahibkarlardan bizə sorğular gəlirdi ki, onlar kimləsə müqavilə bağladığı zaman həmin əməkdaşı daxil edə bilirlər, amma özlərinin müqaviləsi olmadığına görə özlərinə icazə ala bilmirlər. Bunun üçün də imkan yaradıldı. Hər bir fiziki şəxs və yaxud da təşkilat rəhbəri və yaxud da təhsisi bir şəxs olmaqla daxil etmə imkanı yaradıldı. Və bu daxil edilən informasiyalar avtomatik olaraq Daxil İşlər Nazirliyinin karantin informasiya sisteminə inteqrasiya olunur ki, orada da polis əməkdaşları icazə verilən şəxsləri görürlər. Və bizə gələn digər sorğular, təkliflər və rəylər ondan ibarət idi ki, təşkilatlar öz işçilərinə icazə verdikləri zaman və yaxud onu ləğv etdiyi zaman dərhal məlumatlandırma edə bilmirlər öz işçilərini. Çünki sayı bəzən çox ola bilir. Və biz bunu nəzərə alaraq artıq icazə qovazı MyGov portalına inteqrasiya etdik. MyGov.az-a hansı şəxsə ki icazə verilir, həmin şəxslər MyGov.az portalında öz fərdi hesabına daxil olduqları zaman bildiriş alırlar və bildirişdə qeyd olunur. Ya uzadılıb müddəti, ya ləğv olunur və yaxud da dayandırılıb və həmin bildirişi daxil olduqdan sonra onu həmin o icazəni yükləyə də bilirlər. PDF formatda da imkan yaradılıbdır. Və bu icazə qovazda hər gün yenilənmələr olur və hətta biz neynədik? Nazirlər Kabinetinin 120 nömrəli qərarı ilə fəaliyyətinə icazə verilən sahibkarlıq subyektlərinin vönlərini sistemə tanıtdıq. Artıq onlar daxil ola bilirlər, digərləri daxil olub icazə ala bilmirlər. Bununla biz İqtisadiyyat Nazirliyi ilə sıx əməkdaşlıq edirik bu istiqamətdə. Onlardan hansı sahələrə icazə verilirsə və hansı şirkətlərə icazə verilsə onun məlumatlarını alırıq. Şirkətlər elektron imza və asan imza ilə daxil olurlar. Bu istiqamətdə də həm İqtisadiyyat Nazirliyi, həm də Nəqliyyat Rabitə və Yüksək Texnologiya Nazirliyi elektron imza və asan imza istiqamətində də əməkdaşlıq davam etdirilir və bugünə qədər asan login dediyimiz həm telefonla öz adına olan telefon nömrəsi və fərdi identifikasiya nömrəsi ilə eyni zamanda elektron imza, asan imza ilə həm icazə qovaza, həm də sistemə inteqrasiya olmuş, ondan çox portala daxil olma imkanı yaradı. 1 milyondan çox insan artıq qeydiyyatdan keçib və bugünlərdə MyGov'da da MyGov layihəsi 2019-cu ilin 1 iyun tarixində istifadəyə verilib və bugünə qədər artıq 100 mindən çox qeydiyyatdan keçən şəxs var və MyGov portalının əsas üstünlükləri ondan ibarətdir ki, portala daxil olan şəxslər özləri haqqında olan bütün məlumatları görə bilirlər. Diplomları, şəxsiyyət vəsiqəsinə dair məlumat, hərbi qeydiyyatla bağlı məlumat, eyni zamanda deməli ailə üzvləri ilə bağlı məlumatlar, hətta avtomobillərin idarə olması ilə bağlı bu sistem üzərindən istədikləri şəxsə icazə verə bilirlər. Və MyGov'da eyni zamanda bir çox portallar inteqrasiya olub. Yəni MyGov'a daxil olan şəxs avtomatik olaraq həm asan ödənişə, həm elektron satın alma sisteminə, elektron kənd təsərrüfatı sisteminə və s. daxil olub rahatlıqla portallardan istifadə edə bilir.
Mən belə başa düşdüm ki, siz bu icazələri həm də bir çeşidləmisiniz. Ən çox 8103-ə gələn SMS-lərlə bağlı istəyirdim öyrənəm ki, bölgələr üzrə çeşidləmə aparılıbmı ki, daha çox hardan göndərilib SMS-lər? Bəli, bizdə bütün istiqamətlərdə təhlillər aparılır. Əsasən Bakı və Abşeron üzrədir ilkin olaraq SMS-lər, daha sonra Gəncə, Sumqayıt və digər ərazilər üzrə bölünür və əhalisinin daha çox statistik olaraq daha çox olduğu ərazilərdə SMS göndərmə faizləri də daha çoxdur. SMS-lərin özünə gəldikdə isə daha çox 2 rəqəmi ilə, yəni ərzaq məhsullarının alınması, dərman vasitələrinin alınması bank və poçt xidmətinə müraciətlə bağlıdır. Və bilirsiniz ki, 3 rəqəmi ilə bağlı xüsusi olaraq qeyd edim ki, su istifadə halları kifayət qədər çox idi. Yaxın qohumun vəfatında, dəfnində iştirakla bağlı ilk günlərdə 40 minə yaxın SMS göndərilirdi. Yəni bu orta statistik 30 mindir, amma bəzi günlərdə 40 min, 45 min SMS. İndi 16 min, 15 min civarındadır, amma yenə də bu rəqəm çoxdur və biz mütəmadi olaraq su istifadə edib SMS göndərib icazə almaq istəyən şəxslərin də şəxsiyyət vəsiqələrini, seriyə və nömrələrini qara siyahıya salırıq, yəni ki, o insanlar artıq müraciət edə bilməsinlər və tövsiyə edirik ki, bu icazə hər bir ailə fərdinə verilən icazə olduğuna görə əgər bir rəqəmi ilə kimsə həkimə müraciət edibsə, həkimə gedibsə, geri qayıdıbsa, əgər vaxtı imkan vermirsə, artıq digər rəqəmlərdən, yəni 2 rəqəmi ilə xüsusilə digər ailə üzvü istifadə edib marketə gedə bilər, dərman vasitələri ala bilər. Yəni bununla bağlı artıq vətəndaşların da bir növ öyrəndilər bu sistemi, rahat şəkildə artıq istifadə edirlər. Həm asan xidmətin 9108 nömrəsinə gələn zənglərin də sayı nisbətən azalıbdır. Çünki biz mütəmadi olaraq ən çox verilən suallardan ibarət vizual olaraq cavablar hazırlayırıq. Sosial şəbəkədə həm asan xidmətin elektron hökumət inkişafı mərkəzinin elektron hökumət portalında mütəmadi olaraq paylaşırıq və hər kəs məlumatlı olsun. Çalışırıq ki, bütün suallara operativ olaraq cavab verək ki, xüsusi karantin rejimində həm vətəndaşlarımız, həm də təşkilatlarımız rahat şəkildə olduqları yeri tərk edib öz məqsədlərinə uyğun olaraq çöldə ola bilsinlər. Minnətdaram Fariz müəllim sizə. Xatırladım ki, Azərbaycanda İcazəli hərəkət sistemini iki yerə bölsək, birinci hissə aprelin 5-dən başlayaraq aprelin 20-si saat 00-a qədər davam edib və aprelin 20-sindən mayın 4-ü 00-a dək artıq icazəli hərəkət sistemi xüsusi karantin rejimi uzadılıb və biz elektron hökumətin inkişafı mərkəzinin rəhbəri Fariz Cəfərovla birinci karantin dövründə icazələrin sayı barədə və eləcə də çeşidlənmiş məlumatlar barədə söhbət etdik. Sağ olun.